Basıram torpağa ayaklarımı, kanımı, canımı, daraqlarımı, başım üstə uçan qartallarımı. Müjdə gətirdi Qarabağ bizə, Ali Baş komandan inandıq sizə. Murovdağ zirvəsi soyuq istidir, güclü ordumuz var, aslan kimidir. Ölməz şəhidimiz, çünki diridir. Zəfər gətirdi Qarabağında, Ağdərə, Kəlbəcər, Laçın Şuşada. Nəyi necə, nə vaxt etmək lazımdır? Qalları əridən qaynar yazındır. Cəbrayıl Qubatlı Zəngilanındır. Xəbər gətiribdir Qarabağ bizə. Ali Baş komanda, inandıq sizə. Ağdamım, tərtərim məğrur dayanıb. Bərdənin qalası qana boyanıb. Dünən yatmış körpə bugün uyanıb. Nə gözəl yuxudur Qarabağ bizə. Ali Baş komandan inandıq sizə. Gəncə, Mingəçevir, gözəl diyarım. Düşmən xislətindən mərd iftixarım. Bakı dayanıbdır, o bəxtiyarım. Yuxu yox, gerçəkdir Qarabağ bizə. Ali Baş komandan inandıq sizə. Türk Turan ilinin sərkərdəsisən, Erdoğanla duran ilham qəlbisən, dünya xalqlarının sən əzbərisən, artıq qələbədir Qarabağ bizə, Ali Baş komanda inandıq sizə. Qarabağ Azərbaycan, qələbə bizim, eminəm yazıram, qoy qalsın izin. Xan kəndə zərdən olubdur bizim, nöqtə yox, nidadır Qarabağ bizə. Ali Baş komanda, alqışlar sizə. Qarabağ Azərbaycandır və nida ifadəsi artıq bizim qələbəmizin rəmzinə çevrilir. Bir il bundan əvvəl mən bunu demişim. Mən fəxr edirəm ki, mənim dediyim ifadə artıq bir milli şuara çevrilir. Bugün böyük Rusiyə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!